Soldatların fələlikdə burada təlim məhsus toplantısı keçirirlər. Bir ay, iki ay belə təlim məhsus toplantısında olacaqlar. Bütün silah növlərindən atmağı öyrənirlər. Müdafiə Nazirliyinin yüksək rütbəli zabitləri bura təhkim olunub. Onlar burada təlim keçirirlər əsgərlərimizə. Demək olar ki, tam döyüş hazırlığı qabiliyyətinə malikdirlər. Bu qədər. Sağ olun. Biz əsliyinə Vankomata hərbi komissarına müraciət eləmiş uşaqlardır. Öz qəlbinin səsi ilə gəlmiş uşaqlardır. Öz vicdanın səsi ilə gəlmiş uşaqlardır. Və var qüvvəsi ilə öz torpağımızı qorumağa hazır olan uşaqlardır. Ona görə də bunlar bütün komandaların deyilə verilən tapşırıqların hamısının əməl olunmasında fəal iştirak edirlər. Heç bir çətinliyə nətər demək, belə özləri üçün bir bəhanə axtarmırlar. Bunlar ancaq fikri, əqidəsi, amalı bu torpağımızı onurdar faşistlərdən, erməni faşistlərindən qorumaq. Onları torpağımızdan qorunu çıxartmaqdır. Siz ki, bu batırıq təşkil olunanda, formalaşanda, buraya gələn ilk könüllər, deyəkdir, Mişli zonasına gəlir, ilk könüllər Sarkamadan gələn könüllər olub, 17 nəfərdən ibarət sitə gəlir, sonra arqası gəlir. İndi deyin görə, bunların siyasi hazırlığı, bunların bu hərbi hissədə özlərinin aparma intizamı, nizamı, döyüş hazırlıqları, bir siyasi rəhbər kimi, siz razı salı yoxsa yox? Çox yaxşıdır. Çox belə eləsi var ki, laf özün əla aparır, laf əla aparır. Bəzi çətinlikləri var ki, o çətinlikləri özləri üçün bəyəxtirin ki, problem məsəviyyəsində çıxartmırlar. Onlar hamısı belə başa düşürlər ki, bu olmalıdır. Belə bir çətin dövrdə, belə bir çətin vaxtda bunları biz bəhanə edə bilmərik. Bunun özləri üçün, məsələn, o günləri Stilovqada göstərdi ki, o atışda məşqə getmişdik. Uşaqlar vardı ki, soyuq qar göydən dökülür ki, 9 patronun 9-unda hədəf alındı. Bizim bizim sarsan uşaqlarında da vardı, ümüşlü uşaqlarında da var, beyləqan uşaqlarında vardı ki, 9 patronun 9-unda hədəf alındı. Hələ bundan o patron fərəhləndi ki, demək 9 erməni yox demək. Bu uşaqlar çox həvəslə gəlirlər, çox həvəslə də atışacaq. Hatta qoysa, biz komandirlər də çalışacaq ki, nə biz, nə də onların başından ötü kəşfi olmasın. Onlar da bizim hamısı, bizim kiçik qardaşlarımızdır. Biz qardaş-qardaş istəməsi var, başından ötü kəşfi olmasın. Sağ olun. Bu uzat ermənilərin torpaqlarımızın təmizdə küriyə yol atar. Onlar da bilir ki, tarix təkrar olur. Ne elə bil ki, təzədən tarix təkrar olur. 18-ci illərdə də onları o xarici, fransızlar da bölgədə salmışlar ortalığa, axırda dalından qaçdılar, ermənili qaçmədələr gəlmişdir, o zaman. İndi də hamı görür ki, televizora baxırsınız, qəzət oxuyuruq, həmişə danışıq informasiyada, görürük ki, şu ermənin dalında duran qüvvələr hamısı yavaş-yavaş çəkilir. Qalacaq, təhcə qalıb ki, başlayıb. Demək olar ki, təhcə qalıb. Valla gözümüz açamaların gücünü də bilmişik, onların məhdini də görmüşük. İndi təhcə qalandan sonra heç onların bizlə döyüş, mən şəxsən bana elə gəlir ki, tək qalandan sonra bizlə döyüş, biz məsələ çıxmağa kişilirlər çatmayacaq. Bəli, çatmayacaq. Onların ona qeyrəti çatmayacaq, onlar özləri çıxıb gedəcək. Mən belə bir başa düşürəm, uşaqları da... Amma Allahın köməkdən onları sağlanan qovur. Təmizləyəcəyik, murdarların əyəli bizə torpağa dəyəndir, əmiz təmizləyəcəyik. O günlə gəlmişdik, şəhər sovetinin, rayon sovetinin deputatları da gəlmişdilər, rayon icra hakimiyyətindən gəlmişdilər, hərbi komissarlıqdan gəlmişdilər, cəmaat özü, məsələn, Çarxanlı cəmaatı avtobus tutub yardım gətirmişdilər, yardım deyəndə biz tər çıxırıq, yardım belə nətər əllər ayağını danışmıq ki, mən belə bir şey yox ki, cəmaat özü kömək gətirir ki, öz nəsə, o demək ki, kim nəyədir? Sağ olsun, imişdi cəmaatın da ki, o günlərim televizor və qəzetlərdə də çıxıb, müdafiə fondu yaranıb, o fonda pul topalıb bu hərbiçilərə yardım məqsədini, ailəsinə də, özünə də, imişdi rəhbəri ilə, imişdi cəmaatı da bunlar səviyyəsində çalışır, bunlar üçün. Cəmaat üçün, bizim onlar səviyyəsində çalışır, biz nətəri çalışırıq, elə bir təsəvvürdür ki, onlar da olur. Mən bunu görürüm. Bu da...
Var qalma. Qalma be. Qalma. Mont. Teyf, sen ne verdin? Gene sormadın. Çaydan da götür. Hı? Hazır çay var. İstersen. Ha, hazır çay var. Ha, onun. Ben gideceğim. Teyf, sen ne verirsen? Atev kazanlar da çek, ev saldası kazanlar. O kazan zaten çek, Atev. Kazanlar da çek, ev saldası kazanlar. Esas olan çadırı yazır valla. Güzeldeceğim. Ondan sonra gel kazanız artık. Tevcem yakın maşında o değil de İsmail o çakta geldiler. Onun yanında görüntüler uzat verip sen de yapsın. Ha, bu. Ha, bu aysa. Olama bakayım. Gel hadi yolda. Ha? Kaman razmet çık bu da kişi onları sevme bunu sevme ki. Arkadaş selam Ha, şey, durana çeşüz ne ha?
Qarabı gətirərəm. Qalxın maşını yazaram. Bizdən salam gəlmiş. Salam göndərənlər sağ olsun, qardaş. Mübariz gelin pozisiyasıdır, Elman gelin burada elçiyin, Elxan gelin pozisiyasıdır. Həmin tank ki burada əhli var, mübariz tank vuran yerdir bura. Baba, baba, pozisiyanın bəri başıdır. Bu başı haradasa 1 kilometrdən artıq gedir. Ermən tankları burada olur. Mübariz vuran tankdakı haradasa o deyil, çalanın o başında olur. Sonra qabaqda burada ferma var, indi fermanı görəcək. Allah hamısı tank şeyə düşə. Baba, baba, miniyə düşüb, miniyə düşüb. Deyil, miniyə düşən tank var.